Vaşinqtonda Amerika-Azərbaycan Ticaret Palatasında Azərbaycanın 16, 17, 18 ve 19. əsrləri əhatə edən tarixi xalçaları sərgiləndi. 17th century Karabakh and has been ordered from King of Safavids. Sərgini çıxış sözü ilə palatanın rəhbəri Natiq Baxışov açaraq sərgidə iştirak edən qonaqları salamladı. Where the dragon motif is in some of these rugs and phoenix and this is dragon. They fighting each other. Not Tədbirdə Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Xəzər İbrahim iştirak etdi. Səfir çıxışı zamanı tədbir iştirakçılarına Azərbaycanın qədim xalçaçılıq tarixi barədə məlumat verdi və bu mədəniyyətin günümüzə qədər yaşadığını vurğuladı. Mən əl işlərini çox sevirəm. Bu xalçalar haqqında öyrəndikcə, onların tarixini bildikcə onlara heyran oldum. Bu ornamentlər və rənglər və bu parçaların hər birinin mənası və onları ərsəyə gətirən insanlar haqqında öyrənmək çox gözəldir. Mən bu tədbirdə iştirak etdiyim üçün xoşbəxtəm. Bu qədimi xalçalar diqqətimi çox çəkdi. Maraqlı və gözəldir. Eyni zamanda hər bir naxışında bir mesaj verilir. Bu xalçadakı naxışlar bizi öz dövrlərinin adətləri ilə məlumatlandırırlar. Bu xalçalar ki, mən burada görürüm, mən heç bir muzeydə Azərbaycanda görməmişim. Çünki həmi qədimi, həmi gözəl, həmi... Mən məsəl ki, bu Qarabağ, heç xəbərim yox idi ki, belə bir xalçalar ola bilər. Çox heyran oldum və çox şad oldum ki, dayandım burada. Çox sağ olun. Oldu. Təəssüflərlə ki, yəni illər qabaq, yəni o bizim qədim xalçalarımız Azərbaycandan çıxıblar. Gəliblə kollektorların əlində olubdu. Yəni Azərbaycan Amerikada çoxu xalçası ilə daha çox tanınır. Yəni mənim çox kollektor müştərilərim var ki, yəni 1000 daniyə yaxın Azərbaycan xalçası vardı. Bir tək birisinin evində o qədər xalçaları sevir və alır qorur. Amma o xalça o 19-cu əsrə aid olan xalçalar hər yerdə var. Amma qədim xalçaların sayısı az qalıbdı. Və bunlar da kollektorlarda. Tədbirdə sərgilənən Qarabağ və Quba xalçaları üzərində olan ornamentlər Amerikalılar tərəfindən çox maraqla qarşılandı. Verdikləri suallar əsnasında Qarabağa aid bir çox suallara cavab tapdılar. Marağım Azərbaycan xalçalarına hər zaman olubdu. Özüm üçün də kolleksiyamın olmasını hər zaman istəmişdim və bu qərara gəlmişdim ki, Azərbaycanın ən qədim xalçaların yığan və özümə aid bir kolleksiyam olsun. Qismət oldu, bir neçə dənə xalça aldım və sonra Jim Dixon kollektor, çox məşhur Amerikalı bir kollektor idi ki, 2 il bundan qabaq öldü və onun mən ondan 2 il əvvəl də Jim Dixon'ın evinə getmişdim, onu vizit eləmək üçün və kolleksiyasını görmək üçün. Və bu kolleksiya Boston'da məzadda satıldı və mən çox yaxşı fürsət idi mənim üçün ki, bunları alam və bir arada saxlayam və bunları öz o vətənə borcum kimində Azərbaycanda da yəni bu sərgini keçirtdirmək fikrim vardı və Natiq bəy mənə belə təklifdə bulundu ki, biz eləyə bilərik ki, Ticarət Palatasında bu sərgini keçirdək. Tədbirin sonunda sərginin müəllifi tərəfindən Amerika-Azərbaycan Ticarət Palatasına yadigar olaraq 19-cu əsrə aid xalça hədiyyə olundu.